Hamı dərsə qoşula bilər, yoxsa Teams-dən bağlı problem olanlar var? Xeyr, yoxdur müəllim. Yaxşı, əvvəlcə davamiyyəti yoxlayaq elə isə. Kiminsə adını, soyadını səhv oxusam, zəhmət olmasa bildirin ki, düzəldək burada. Alsa sorun Atik. Burada. Yasin Aliyev. Yasin burada. Yoxdur deyəsən. Güllər. Burada. Zəfər Vaniger. Burada. Zəfər Vaniger. Buna. Yoxdur deyəsən mənim. Ərzadə Əsmər. Burada. İskarova Aydan. Aydan yoxdur. Demək, Tuna yoxdur. Yoxdur, Yasin yoxdur. Şəbnəm. Burada. Əmir Hüseynov. Burada. Evet. Hüseynov'a kifayət. Yoxdur. Malov'a kifayət. O da yoxdur. Nərminə. Kərim var. Burada. Bunlar. Tamam, Məmmədov. Sənan buradadır. Sənan buradadır. Səsin qursun biz də. Səsin bağlayıb Sənan. Sənan. Canı eşidirsiniz bizi? Deyəsən, Sənan telefonu açıb parası gedir. Sənan Mirzəzadə. Burada. Ruhanə. Gələcək mi? Necə? Gələcək mi? Əczadə Aydın. Salam müəllim. Salam. Yasin gəldi müəllim. Alayım Yasin. Sona da gəldi. Ben de geldim. Yasin, ikinci, jurnalda ikinci Yasin Aliyev var. Evet, ben. Bir deki Sona var, beşinci adam. O da geldi. Sona Cəfərova. Sənan geldi. Şimdi Sənan burada değil, müəllim. Bilirim, ben de görürüm burada ama yani sesi çıkmır. Belki istifadə edə bilmir programı. Yo, diğer derslerdə iştirak edirəm, müəllim. İştirak edir desin de bura iştirak edir yaza. Rəbzadə Aydan. Rəbzadə Aydan. Fidan. Yoxdur. Sərdarov. Buradayım müəllim. Sərxanlı Sərxan. Burada. Bər Sultanova. Dilbər. Yox. Burada. Yağut Ağyev. Burada. Bax, bir də hər birinizi salamlayıram. Yeni dərsinizi təbrik edirəm ilk növbədə. Və bu il, bu semestr siz yeni bir fən keçəcəksiniz. Etika və estetika. Ümumiyyətlə, fəlsəfə keçmişsiniz indiyə qədər. Nə müəllim? Fəlsəfə. Xeyr, xeyr. Xeyr. İxtisas nədir bəs? Ətraf mühit. Ekoloji üzrə.
Elə isə əvvəlcə qeyd edeyim ki, keçəcəyimiz fən etika və estetika fəlsəfənin bölmələrindən biridir. Yəni geniş şəkildə öyrənilən fəlsəfənin bölmələrindən biridir. Və ümumi şəkildə təsəvvürünüz yaransın deyə əvvəlcə fəlsəfənin nə olduğu haqqında danışaq. Böyük ehtimalla bir çox insanlar fəlsəfə ilə tanış olmamışdan əvvəl düşünürlər ki, fəlsəfə yalnız inkar eləməklə, dinə qarşı mübarizə aparmaqla məşğuldur, başqa heç bir şey gücü yoxdur. Amma fəlsəfənin daha yaxşı şəkildə nə olduğunu izah etmək üçün bir nümunə gətirək. Qədim dövrdə iftaizma qulluq dövründə insanlar iki yerə bölünür. Qullar və sərbəst insanlar, azad insanlar. Qullar nə işlə məşğul olurlar? Hər bir qulun bir vəzifəsi var. Misal üçün, torpaq daşımaq, qida hazırlamaq, əkinçilik işlərlə məşğul olmaq və s. Hər bir qul bir vəzifəni icra edirdi. Sərbəst insanlar və yaxud azad insanlar isə istədikləri işlərlə məşğul olurlar. Yəni, istəyirdisə yemək pişirməyə kömək edirdi, istəyirdə əkinçiliklə məşğul olurdu və s. Və bugün 21-ci əsrdə də bir çox elmlərin hər biri konkret bir işlə məşğuldur. Misal üçün, ekologiya, ətraf mühitin qorunmasıyla və ətraf mühitlə bağlı məsələlərlə məşğul olur. Fizika elmi təbiət və onun quruluşunu öyrənir. Kimya elmi maddələr və onların bir-birlə hansı formada reaksiyaya daxil olması məsələlərini öyrənir. Yəni, hər bir elm konkret bir məsələni, vəzifəni icra edir, həmin o qullar kimi. Fəlsəfə isə bir elm deyil, yəni fəlsəfə elmdən daha geniş anlayışdır. Fəlsəfə elmlərin cavab verə bilmədiyi məsələləri öyrənir. Məsələn, həyatın mənası nədir? Heç bir elm bu suala cavab vermir. Mikrofonu bağlayın zəhmət olmasa kimdədirsə, fidan sizdə deyirsin. Əgər mənə nəsə demişsinizsə, bağlayın. Əsləyirsinizsə, bağlayın. Və fəlsəfə bu suala cavab verməyə çalışır ki, həyatın mənası nədən ibarətdir? Əgər ümumiyyətlə mənası varmı həyatın? Və yaxud da ki, insan niyə yaşamalıdır? Yəni, olsun ki, doğulub insan, amma bu onun yaşamasına haqq verilmir. Yəni, bu kimi məsələlər var ki, yaxşılıq nədir, pislik nədir? Yəni, bu kimi suallar var ki, bunların heç birinə elm cavab verə bilmir. Və eyni zamanda din isə bunlara dair suallar ünvanlamır. Və fəlsəfə dindən və elmdən fərqli olaraq dinin sual ünvanlamadığı, elmin sərə cavab vermədiyi məsələlərə cavab axtarmaqla məşğuldur. Yəni, buna görə də fəlsəfənin bu mənada daha geniş və daha önəmli bir sahə olduğunu vurğulamaq lazımdır. Fəlsəfənin özü də çox geniş olduğuna görə, yəni görün nə qədər məsələni öyrənir, ona görə də özünün bir çox bölmələri var. Misal üçün, var sosial fəlsəfə. Sosial fəlsəfə cəmiyyəti öyrənir. Yəni, öyrənir ki, misal üçün, niyə Azərbaycan cəmiyyəti belə bir quruluşa malikdir? Niyə Azərbaycan cəmiyyətində, misal üçün, universitet bitirəndən sonra iş tapmaq müəyyən qədər problemlər yaradır? Və yaxud da ki, niyə ümumiyyətlə kollec diplomundan bitirib iş tapmaq daha çətindir? Və digər bir çox məsələləri öyrənir. Cəmiyyətlə bağlı, niyə Azərbaycanın siyasi quruluşu bu cürdür? Niyə cəmiyyətimizdə müxtəlif dəyərlər var və onların mənaları nədən ibarətdir? Yəni, bu kimi suallar öyrənir. Sonra var fəlsəfənin məntiq bölməsi. Məntiq öyrənməyə çalışır ki, düzgün və nizamlı təfəkkür nədir və necə qurulur? Yəni, biz beynimizdə müxtəlif məsələləri məntiqli şəkildə necə başa düşürük? Sonra fəlsəfənin qranciologiya adlanan bölməsi var. Öyrənir ki, biz dünyanı necə dərk edirik, necə başa düşürük? Bizim beynimizdə gördüklərimiz necə olur ki, canlanır, necə olur biz yuxular görürük, necə olur nələrsə hiss edirik və s. Daha sonra fəlsəfənin iki bölməsi də var ki, biz o iki bölməni bu dərsimizdə etika və estetikada keçəcəyik və onlar da adlanır etika və estetika. Ümumi şəkildə, yəni giriş olaraq qeyd edeyim ki, etika deyəndə biz əxlaqi dəyərləri, mənəviyyatı öyrənəcəyik. Estetika isə gözəllik haqqında bir təlimdir, yəni gözəllik nədir, nədən ibarətdir, bunu öyrənməyə çalışacaq. Və bizim cəmi 8 mühazirəmiz olacaq, 8 seminarımız olacaq eyni zamanda və bu 8 mühazirə, 8 seminar ərzində etika və estetika haqqında ümumi şəkildə bir təsəvvürün yaranmasına səhv göstərəcəyik. Və bugünkü dərsimizdə danışacaq etikanın predmeti və eyni zamanda cəmiyyətin mənəvi həyatın əxlaqi əsasları haqqında dərsimiz elə bu cür adlanır. Və əgər mən mühazirənin danışdığım müddət ərzində sizdə hansısa suallar yaranarsa mənim danışdığım məqamlarla bağlı, elə isə yəni, artıq gedişatda həmin sualları məndən ünvanlaya dəqiqləşdirə bilərsiniz və yaxud da əgər mühazirə oxuyan zaman sizə hansısa suallar yaranarsa, həmin sualları yaratmış olduğumuz qrupda məndən soruşa bilərsiniz. Və dərsimizə başlayan kimi artıq etika nədir sualını qoyaq ki, nə haqqında danışacağımızı başa düşək. Etika
əxlaqi normalar sistemidir, əxlaqi davranış və vərdişlərdir, əxlaqi münasibətlər haqqında bir elmdir. Ayrı-ayrılıqda gəlin bu ifadələrin hamısına aydınlıq gətirək ki, qaranlıq məqam qalmasın. Əslində bu fəndə çətin heç nə yoxdur. Sadəcə olaraq yazılan cümlələrin mənasını öz gündəlik həyatımızla əlaqələndirsək, hər şey bizim üçün anlaşılan olacaq. Normalar sistemi bizim hər gün gündəlik həyatımızda belə deyək, icra etdiyimiz müxtəlif davranışların vəhdətidir. Hamısı bir yerdə sistem əmələ gətirir. Misal üçün, səhər duranda evdə gördüyümüz insanlara sabahın xeyir deyiriksə və yaxud da küçəyə çıxdıqda gördüyümüz qonşulara salam deyiriksə, avtobusla minəndə özümüzdən böyüyə yol veririksə və yaxud vermiriksə və yaxud da ki, avtobus kartı olmayan insana kömək edib kart vururuqsa, metroda kimisə keçirməyə yardımımızı göstəririk və yaxud göstərmiriksə, kiməsə xoş üz göstəririk və yaxud göstərmiriksə, yaxşılıq edirik və yaxud pisliyə edirik. Bunların hamısı birlikdə normalar sistemini əmələ gətirir. Hətta bura yəni, çox geniş anlayış. Nikah münasibətləri daxildir, ailə münasibətləri daxildir, universitetdə, kollecdə bizim rastımıza çıxan insanlarla münasibətimiz. Bunların hamısı birlikdə, hətta yəni şəxsi sevgi münasibətləri belə əxlaqla ölçülə bilir. Və buna görə də bunların hamısı birlikdə bir sistem əmələ gətirir və bunu biz əxlaqi normalar sistemi adlandırırıq. Daha sonra var əxlaqi davranışlar və vərdişlər. Əxlaqi davranış odur ki, biz misal üçün görürük ki, bir qoca insan yolu kesməyə cəhd göstərir və ona yardım göstəririk. Bu, Azərbaycanda misal üçün əxlaqi bir davranışdır. Misal üçün, Almaniyada 19-cu əsrdə Nietzsche adına bir filosof yaşayırdı. O deyirdi ki, yıxılanı itələ qoy olsun. Yəni, deyir, onsuz da zəifdir. Bu, cəmiyyəti geri çəkir bu insan. Zəifdir deyə cəmiyyətin və yaxud dövlətin gücü ona yönəlməlidir ki, onu həyatda saxlasın. Yer kim ki yıxılır, onu itələ qoyulsun, zəiflər ölsün ki, güclər sağ qalsın. Misal üçün, Nietzsche yəqin o qaca qadını görəndə onu itələyərdi maşının altına ki, qoy yıxılsın, ölsün. Amma Azərbaycanda hesab olunur ki, yəni kömək eləmək, belə deyək, əxlaqi bir davranışdır. Yəni, hər cəmiyyətin özünün əxlaqi davranışları var, bu barədə danışacağıq. Və hər dövrün özünün də əxlaqi davranışları var. Yəni, 100 il bundan əvvəl əxlaqi sayılan bir şey bugün sayılmaya bilər. Və bu baxımdan da əxlaqi davranış, yəni bizim seçim imkanımız olan, yaxşılıq və yaxud pislik etmək imkanımız olan davranışdır. Var vərdişlər. Vərdiş olur ki, biz yəni salam vermək bir vərdişdir. Bu əslində bir əxlaqi hərəkətdir, amma biz buna vərdiş eləmişik. Yəni salam verəndə düşünmürük ki, görəsən mən bu insanı birinci dəfə görəm, ona salam deyim, yoxsa hello deyim, yəni ingilisində başqa bir sözdür. Yəni düşünmürük bunu. Bu artıq vərdişdir. Görən kimi salam. Yəni bu vərdiş alınıb. Əxlaqi münasibətlər isə birlikdə iki və daha çox insan arasındakı münasibətləri ifadə edir. Və etika elmi məhz bunları öyrənməyə çalışır ki, normalar sistemi nədir, əxlaqi davranışlar, vərdişlər nədir, əxlaqi münasibətlər nədir, onlar necə yaranıb, niyə bugün cəmiyyətdə əxlaq münasibətlər mövcuddur və s. Və əxlaqi münasibətlərin başlıca elementləri, başlıca hissələrini isə insanların, yəni bizim əxlaqi hərəkətlərimiz, bizim əxlaqi davranışlarımız, bizim əxlaqi şuurumuz, əxlaqi hisslərimiz, əxlaqi məqsədlərimiz, əxlaqi ideyalarımız təşkil edir. Misal üçün, kimsə daha yaxşı bir cəmiyyət yaratmaq istəyirsə, bunun üçün tutaq ki, mübarizə aparırsa, bu da əxlaqi bir ideyadır, əxlaqi bir məqsəddir. Etika sözünün özü isə Yunan sözüdür, Yunanca etos sözündəndir, adət mənasını ifadə edir. Adət. Yəni, dediyimiz kimi, etika qədim Yunanistanda hesab edirdilər ki, insanların damlı olaraq gün ərzində bir-birlərinə olan münasibətləridir. Və məhz bu cür davranışları da, əxlaqı da öyrənən elm etikadır. Etika fəlsəfənin ən qədim tərkib hissələrindən biridir ümumiyyətlə. Çünki insanlar ən qədim zamanlarda, elm olmayanda, din olmayanda, fəlsəfə olmayanda, insanlar hətta fəlsəfədən yəni daha qədimdir. İnsanlar bir-birlərinə müəyyən, yəni icmalar daxilində, qəbilələr daxilində, qədim dövrdə belə hansısa formada yola getməli idilər. Və ona görə də birlikdə yaşadıqları üçün həmin o yaratdıqları normalar etika ilə ifadə oluna bilərdi. Və ilk dəfə ümumiyyətlə bu termini, etika termini geniş şəkildə istifadə edən şəxs antik Yunan filosofu, qədim Yunan filosofu Aristoteldir. Bəlkə də adını eşitmisiniz. Və Aristotel qeyd edirdi ki, bizim belə deyək, başqa insanlara qarşı olan münasibətimiz, başqa insanlara qarşı olan yaxşılıqlarımız və pisliklərimizlə etika məşğul olur və bunu bu termindən ifadə eləmək olar. Etikanın vəzifəsi isə insana, yəni bizə praktik olaraq mənəvi məsələlərin həllində köməklik göstərməkdir. Yəni, biz necə hərəkət etməliyik, xeyir nədir, şər nədir və s. Və buna görə də ən qədim dövrlərdən
etikanı praktik fəlsəfə adlandırırlar. Praktik nə deməkdir, bilirsiniz? Praktik. Praktik yəni həyata keçirilən, yəni biz onu gün ərzində təcrübədən keçiririk. Yəni misal üçün biz əgər belə deyək də, qnasiologiya, yəni dünyanı necə dərk etməyimiz haqqında düşüncələrimizi heç kimdən bölüşmürük. Yəni iki nəfər oturub bir-birindən bu barədə danışmır. Yəni buna görə bu nəzəri bir sahədir. Amma etika isə praktik sahədir. Nəyə görə? Çünki biz bunu həyatımızda istifadə edirik, həyatımızda onu tətbiq edirik. Və etika bu baxımdan da borc, xeyir, şər və digər kateqoriyalar üzərindən insanların prinsiplərini, əxlaqi prinsiplərini, normalarını, həyatın mənası haqqında məsələləri öyrənməyə çalışır. Və ümumiyyətlə etikada iki qrup məsələni xüsusən qabartmaq olar ki, etika bu suallara cavab axtarır. Bunlardan birincisi, insan necə hərəkət etməlidir sualıdır. Yəni bu günləri Azərbaycan cəmiyyətinə də aktual olan məsələlərdən biridir ki, hər kəs başqalarına hansısa formada hərəkət eləməyi tələb edir. Və bunu bəzən özü belə, yəni həmin formada davranmır, amma başqalarının buna riayət eləməsini istəyir. Və buna görə də cəmiyyət müstəvisində insan necə hərəkət eləməlidir sualına bir cavab verir. Ya fəlsəfə tərəfindən, ya başqa bir elm tərəfindən və bunun da nəticəsində artıq bu suallara cavab tapılmalıdır. İkinci məsələ isə əxlaqın mənşəyidir, yəni əxlaqın necə yaranması və mahiyyəti ilə bağlı olan məsələlərdir. Yəni, bu nəyə görə vacibdir bu məsələ? Çünki biz əxlaqın necə yarandığını bilə bilsək, öyrənə bilsək, onun mahiyyətinin, yəni mənasının nədən ibarət olduğunu başa düşə bilsək, artıq yeni əxlaqi dəyərlər yaratmaq, artıq lazım olmayan əxlaqi dəyərləri saf çürük eləmək, sıradan çıxartmaq bizim üçün daha rahat olar və bunun nəticəsində yalnız bizim inkişafımıza, yəni həm özümüzün fərdi olaraq, həm də cəmiyyətin inkişafına rəvac verən, yol açan əxlaqi dəyərləri saxlaya bilərik. Və əxlaqi prinsiplər ümumiyyətlə bizim insanların sosial praktikası nəticəsində əmələ gəlir. Yəni sosial təcrübəsi nəticəsində. Yəni qədim dövrdə insanlar hansısa davranış normalarını riayət edirdilər və yaxud da ki qəbul etdilər ki belə bir normaya gəlin hamımız riayət edək və bundan sonra yəni bu təcrübəyə çevrildi və əxlaq norması halına gəldi. Və insan nəsillərinin təcrübəsi çox önəmlidir bu məsələdə. Yəni 1920-ci ildə olan hansısa bir əxlaqi dəyər bu gün də bizim cəmiyyətdə varsa, bu ona görə var ki, bizim ulu babalarımız öz övladlarına, onlar öz övladlarına, onlar öz övladlarına, onlar da bizə bunu ötürübdür. Yəni bunun nəticəsində həmin oradakı dəyərlər gəlib bizim dövrümüzə qədər çata bilir. Lakin məsələ bundan ibarətdir ki, indi biz bunu danışacağıq. Əxlaqi dəyərlər tarixi xarakter daşıyır. Yəni o mənada tarixi xarakter daşıyır ki, hər tarixi dövrün, yəni hər mərhələnin tarixdə özünün fərqli xüsusiyyətləri olur. Misal üçün, adicə 2020-ci il buna qədər bizim yaşadığımız, yəni tutaq ki 17, 18, 20 il həyat yaşamışıqsa, 25 il həyat yaşamışıqsa, həmin o həyatımızın, belə deyək, digər bütün illərindən fərqlənir. Digər illəri ilə eyni deyil. Və buna görə də, yəni 2020-ci ildə, tutaq ki o karantin müddətində evdə qaldığımız məsələ bizim mənəvi həyatımıza, eyni zamanda fiziki həyatımıza müəyyən qədər təsir göstərdi. Və bu da öz növbəsində dəyişikliyə gətirib çıxartdı. Və eyni qaydada biz deyə bilərik ki, misal üçün 1920-ci illərdə dünyada baş verən hadisələr də və yaxud da Azərbaycanda baş verən hadisələr də bizim ulu babalarımıza təsir göstərdi. Onlar da öz dəyərlərini, öz övladlarını ötürdülər. Və etika formalaşan prinsipləri nəzəri səviyyədə, yəni elm olaraq etika yeni yaranan prinsipləri, yeni yaranan dəyərləri təhlil eləməklə məşğuldur, ümumiləşdirməklə məşğuldur. Etika vasitəsilə elmi cəhətdən müxtəlif əxlaqi prinsiplər əsaslandırılır və nəzəriyyə şəklinə salınır. Misal üçün, nəyə görə yoldan keçən qoca qadına kömək eləmək lazımdır. Və etikanın predmetinin əsasını, yəni predmet deyəndə ümumiyyətlə biz nəyi nəzərdə tuturuq elmin predmeti deyəndə? Hər hansı bir elmin predmeti deyəndə onun nəyi öyrəndiyi nəzərdə tutulur. Yəni bu elm nə ilə məşğuldur? Nəyi öyrənir? Nəyi öyrənməyə çalışır? Dərsin əvvəlində dedik ki, misal üçün sizin ixtisas ekologiyadırsa və yaxud da ki ətraf mühitdirsə, yəni bu demək ki, artıq bu ixtisasın öyrəndiyi predmet təbiətdən ibarətdir, ətraf mühitdən ibarətdir. Etika isə bu mənada, yəni nələri öyrənib, yəni bu suala cavab verməyə çalışaq. İlk növbədə etika əxlaqın təbiətini öyrənir. Yəni əxlaq necə yaranıbdır? İkinci növbədə cəmiyyətin həyatında əxlaqın rolunu öyrənməyə çalışır ki, bugünkü cəmiyyətdə
əxlaq bizə nə dərəcədə lazımdır və yaxud da ki, hansı əxlaqi dəyərlər bizə lazımdır. Və nəhayət, üçüncüsü, mənəvi təsəvvürlərin, yəni bizim xeyir və şər haqqında düşüncələrimizin inkişaf qanunları etika elmi vasitəsilə öyrənilir. Və bir qrup problem də var ki, yəni bu sadaladığımız üç əsas məsələ qədər vacib olmasa da etikanın predmetinə daxildir. Bunlardan biri mənəvi fəaliyyətin təbiətidir. Yəni biz birincisi ümumiyyətlə danışdıq əxlaqın təbiəti haqqında. Amma əxlaqla mənəviyyat tam olaraq eyni şeylər deyil. İndi mühazirədə biz bunu danışacağıq ki, fərqlər nədən ibarətdir. Mənəvi fəaliyyətin təbiətini də öyrənməklə məşğuldur. İkinci növbədə etika elminin predmetlərindən birini əxlaqi münasibətlərin özləri təşkil edir. Yəni hansı münasibətlər, hansı əxlaqi münasibətlər lazımdır, hansılar lazım deyil, onların mənası nədən ibarətdir və s. Və nəhayət, üçüncü, sonuncu məsələ əxlaqi şuur məsələsidir ki, yəni etika öyrənir ki, əxlaqi şuur nədir, əxlaq haqqında təsəvvürlər insanda necə formalaşır, insan əxlaqı necə dərk edir və əxlaq vasitəsilə dünyanı necə dəyişdirməyə cəhd göstərir. Bu məsələlərin hər birini biz etika elmi vasitəsilə öyrənməyə cəhd göstəririk. Və qeyd eləmək lazımdır ki, əxlaqın, etikanın mahiyyətini başa düşmək üçün daha geniş şəkildə beynimizdə canlandırması, yəni biz etika deyəndə beynimizdə müəyyən qədər abstrakt müzərrəs şeylər canlana bilər. Yəni bu baş verməsin deyə kateqoriyalardan istifadə olunur. Kateqoriya nədir? Yəni bu söz yenə də sizin üçün anlaşılan olsun deyə bir nümunə götürək. Misal üçün biz oturduğumuz otağı təsvir eləmək istəyirik. Təsvir eləmək üçün, yəni qısa şəkildə təsvir eləmək üçün və yaxud da yaşadığımız evi təsvir eləmək istəyirik. Bunun üçün nə lazımdır? Bu otaqda və yaxud da bu evdə ümumi olan əşyaları ümumiləşdirməliyik. Misal üçün, bir-bir bütün divarları saymamaq üçün bütün divarları divar kateqoriyasından ifadə edirik. Bir-bir bütün mebelləri, misal üçün kreslo, divan, mətbəx stolu, stul və s. ifadə eləməmək üçün mebel kateqoriyasına ayırırıq. Və yaxud da əgər biz bütün planeti, yəni yer planetini kateqoriyalara ayırıb təhlil eləməyə cəhd göstəririksə, biz nə edirik? Ən ümumi olan predmetləri, ən ümumi olan əşyaları və yaxud da ki, nələrsə ayırırıq. Misal üçün, ən ümumi olaraq biz necə ayırə bilərik planetdə hər şeyi? Canlı və cansıza bölməklə. Yəni, planetdə olan hər şey ya canlıdır, ya da cansızdır. Və yaxud da ki, əxlaqı bölmək üçün bizə nə lazımdır? Biz bunu aydınlaşdırmağa çalışırıq. Və buna görə də əxlaqi kateqoriyaların nədən ibarət olması çox vacib məsələlərdən biridir. Və hələ də, yəni bugün müasir dövrə qədər də konkret olaraq əxlaqın kateqoriyaları nələrdir sualına bir mənalı cavab yoxdur. Filosoflar, tədqiqatçılar bunun üzərində müxtəlif mübahisələr edirlər və bu mübahisələrin səbəbi ondan ibarətdir ki, misal üçün biz asanlıqla bütün əxlaqi davranışları xeyir və şər əməlləri ayıra bilərik. Və yaxud da ki, vicdanlı və vicdansız əməlləri ayıra bilərik. Amma məsələ bundan ibarətdir ki, bir qrup filosof da çıxıb deyə bilər ki, axı bu əxlaqi dəyərləri əgər biz yaratmışıqsa, xeyir və şəri biz yaratmışıqsa, biz inanırıqsa ki, filan davranış əxlaqidir, filan davranış əxlaqsızdır, elə isə biz hansı haqla bizim üçün əxlaqsız olan məsələni normal qəbul edən insanı tənqid edə bilərik. Bu da onun şəxs seçimidir. Yəni bu kimi mübahisəli məqamlar var etika elmində və bu filosoflar bu məsələlərin üzərində mübahisələrini davam etdirirlər. Davamiyyəti bir dəfə də yoxlayaq, sonra dərsimizə davam edək. Alxasov Natiq. Burada. Yasin. Yasin. Burada müəllim, burada. Bilər. Adınızı düz deyirəm, mən Güllərdə adınız. Bəli, mən. Zəfərova Nigar. Burada. Zəfərova Sona. Burada. Əsmər Əlizadə. Əlizadə Əsmər. Burada. Aydan Əskərova. Aydan Əskərova. Aydanı mən burada görürəm, amma səsini eşidə bilmirəm. Aydanı eşidirsiniz bizi? Şəh
Şebnem. Burada. Emir. Burada. Hayat Hüseyinova. İsmailova. Nermine. Nermine burada. Burada. Gülnaz. Burada. Senan Mehmetov. Gülnaz Bey niye koşulmamıştır? Yakınmıştım. Sadece telefonumda problem var. Bir sesim gelmedi. Dersin başlığından katılmıştım. Bu mühendisine deyin, bana bildirsin ki ben kayıp yazmayayım. Demiş evet. Anacına bilir. Demek Senan. Fidan müze zaten. Müze zaten Fidan. Yani ders ərzində 3 dəfə yoxlanırlar bu davamiyyət. Əgər üçündən, yəni Vəfa xanım mənə bildirib ki, 3 dəfə yoxlamaq məcburiyyətinə və əgər üçündən hansınasa tələbə iştirak eləmirsə ona qayıb yazmalıyım. Özünü də yəqin görürsünüz qrupda Vəfa xanım, Anar müəllim də var. Yəni onlar da girib özləri yoxlaya bilirlər. Ona görə yəni kim burada deyiləm və cavab verməsə məcbur qayıb yazmalı olacaq. Mirzəzadə Fidan. Yəni mən görürəm ki Fidan burada da mı cavab verir məsələn. Gülhanə. Burada. Aydan. Burada. Rəcizadə Aydan. Burada. Siz də bayaq yox idiniz. Bayaq problem çıxmışdı, gələ bilmirdim indi. Sərdarov Aydan. Burada. Sərxan. Burada. Dilber. Burada. Yakut. Burada. Danışılanlarla bağlı nəsə sualı olan varsa soruşa bilər, yoxsa davam edək. Məlim, bu dərsin PDF-i mi hazırız var məlim? Təbii ki. Dərs tutan kimi göndərəcəm. Əlbəttə, əlbəttə. Və davam edək dərsimizə. Ən vacib suallardan biri bundan ibarətdir ki, əxlaqi təsəvvürlər, yəni əxlaq haqqında olan fikirlər obyektiv xarakter daşıyır mı? Obyektiv sözünün mənasını bilən var aranızda? Obyektiv. Obyektiv, subyektiv, belə sözlər var. Obyektiv o deməkdir ki, bizim şuurumuzdan asılı olmayan, yəni bizim istəyimizdən asılı olmayaraq dəyişməyən. Misal üçün, bizim istəyimizdən asılı olmayaraq gün 24 saat davam edir. Bizim istəyimizdən asılı olmayaraq 1 saat 60 dəqiqədən ibarətdir. Bizim istəyimizdən asılı olmayaraq 1 metr 100 santimetrdən ibarətdir. Və yaxud bizim istəyimizdən asılı olmayaraq günün sonunda günəş batacaq. Və yaxud biz istəsək də istəməsək də yay sona çatır, payız gəlir, payız sona çatır, qış gəlir. Yəni bizi hansı fəsli sevməyimizdən asılı olmayaraq təbiət bizim istəyimizə uyğun olaraq hansısa fəsildə dayanmır. Yəni bu bizdən asılı olmayan məsələlər, bizim şuurumuzdan asılı olmayan məsələlər obyektiv adlandırılır. Bir də var subyektiv məsələlər. Subyektiv məsələlər bizim hansısa məsələlərə aid fikirlərimizdir. Yəni misal üçün biz günü 25 saat hesab edə bilərik. Heç kim bizə qadağan eləmir. Yəni belə bir cinayət yoxdur. Fikir cinayəti deyilən bir cinayət növü yoxdur. Və yaxud biz 1 metri 101 santimetri hesab edə bilərik. Və yaxud da ki nis şəkimi biz də qoca qadını və yaxud zəif insanı öldürməyi normal hesab edə bilərik. Yəni bu bizim şəxsi fikirlərimiz və bu fikirlər başqa insanların hüquqları başlanan yerə müdaxilə eləmirsə, yəni başqa insanların azadlığını pozmursa, biri var fikirləşmək, belə deyim, biri var fikirləşirsən ki, qoca insanı yoldan keçirməmək normaldır, onu ölmə layiqdir, amma bir də var ki, gedib onu öldürürsən. Yəni bu artıq cinayətdir. Və yaxud da hansısa dövlət dairəsində işləyirsən və fikirləşirsən ki, misal üçün 5000 manat şirinlik almaq bu şirinlikdir, amma əslində bu korrupsiyadır. Yəni şəxsi fikirlər şəxsi fikir olaraq qaldıqca, subyektiv fikir olaraq qaldıqca bunun heç kimə bir dəxli yoxdur. Yəni heç bir insan sizi buna görə günahlandıra bilməz. Amma bu artıq həyata keçəndə, yəni başqa insanların
azadlığını pozanda bu artıq belə deyək subyektiv olmaqdan çıxır və həmin insanların həyatlarına təsir göstərir. Buna görə də vacib məsələlərdən biri bundan ibarətdir ki, əxlaqi təsəvvürlər obyektiv xarakter daşıyır, yox subyektiv. Yəni, biz tutaq ki, xeyir və şər haqqında danışırıq, biz deyirik ki, nəsə yaxşıdır, nəsə pisdir. Bu şeylər həqiqətən də yaxşı və pisdir, yoxsa bunu sadəcə olaraq biz belə düşünürük deyə bilərik. Həqiqətən də xeyir və şər mövcuddurmu? Belə bir sualda çox vacibdir və bu suallara cavab vermədən əxlaqın təbiətini, mahiyyətini başa düşmək çətindir. Və buna görə də bu suallara cavab vermək üçün müəyyən qədər etikanın tarixi nəzərdən keçirmək lazımdır. Yəni, əxlaq necə olub, hansı mərhələrdən keçib, gəlib, özür istəyirəm, indiki hala çıxıb. Və əksər tədqiqatçılar, əksər filosoflar bu suallara müsbət cavab verirlər. Yəni, deyirlər ki, hə, əxlaq obyektivdir və həqiqətən də xeyir və şər mövcuddur. Başqa qisim filosoflar isə deyirlər ki, yox, bunu biz yaratmışıq cəmiyyətdə, dövləti idarə edən şəxslər əxlaqı yaradırlar ki, insanları daha asan şəkildə idarə eləmək mümkün olsun. Və bunu deyən filosoflar da özlərində haqlıdırlar. Eyni zamanda deyə bilərik ki, bütün bu əxlaqi təsəvvürlərin obyektiv olduğunu iddia edən filosoflar da bunu əsaslandırmağa çalışırlar. Və qeyd eləmək olar ki, misal üçün, bu ikinci qisim filosoflar, yəni kim deyir ki, əxlaq obyektiv xarakter daşımır, subyektivdir, yəni insanlar bunu yaradırlar və yaxud da dövlət rəhbərləri yaradırlar. Yəni onlar qeyd edirlər ki, dövlət necə yaradır əxlaq normasını? Misal üçün, hüquq vasitəsilə. Hüquqda deyir ki, misal üçün, konstitusiyamızda, Azərbaycan Respublikasının konstitusiyasına yazır ki, 18 yaşına çatmış Azərbaycan Respublikasının vətəndaşı olan və kişi cinsindən olan şəxslər hərbi xidmətə getməlidirlər. Və bu artıq o qədər köklənmiş cəmiyyətin daxilində köklənir ki, misal üçün, bir neçə il əvvəl, bir 10 il, 15 il əvvəl, misal üçün, əsgərliyə getməyən şəxsin evlənməsində problemlər yarana bilərdi və s. və ilaxır. Amma bu günləri, yəni həmin o qanun, belə deyək, özünün əxlaq norması həyata keçirməsini müəyyən qədər itirmək üzrədir. Yəni, bu kimi məsələlər var ki, qanunlar vasitəsilə cəmiyyətdə yeni əxlaqi dəyərlər yaradılır. Və əgər etika haqqında, əxlaq haqqında təsəvvürlərin tarixi mərhələrini və təkamülünü təsvir eləsək, bunu belə şəkildə həyata keçirmək olar. Yəni, biz 7 mərhələni, 7 müxtəlif, belə deyək, xüsusiyyəti fərqləndirə bilərik. Ən qədim dövrdə, birincisidir bundan ibarət ki, ən qədim dövrdə əxlaq, vahid, ümumikosmik və borc anlayışı üzərində qurulan prinsiplərinin məzmusuydu. Bu cümləni daha asan başa düşmək üçün prinsip sözünün mənasını izah edeyim. Prinsip başlanğıc deməkdir. Yəni, misal üçün, ekologiyanın əsas prinsipi nədir? Yəni, əsas başlanğıc müddəası nədən ibarətdir? Tutaq ki, təbiətin qorunması. Və buna görə də burada hər şey bunun üzərinə qurulur. Yəni, ekologiyada hər şey təbiətin qorunması üzərinə düşünülür. Və yaxud da fəlsəfənin əsas prinsipi tutaq ki, dünyanı başa düşməkdir. Ona görə də burada hər şey dünyanın başa düşülməsi üzərində qurulacaqdır. Və etikanın da qədim dövrdə hesab olunurdu ki, əsas prinsipi, yəni etikanın üzərində durduğu başlanğız kosmosdan gəlir insanlara. Yəni insanlar özləri bunu yaratmır. Hesab olunurdu ki, kosmik qüvvələr, ilahi qüvvələr insanlara bu barədə təsəvvürlər yaradıblar və insanlar ona riayət eləməlidirlər. Necə ki, qanuna riayət edirik, bilirik ki, qanunu biz yaratmamışıq, ta ki, dövlət yaradıb. Yəni, o formada qədim insanlar da hesab edirdilər ki, əxlaq kosmik xarakteridir, kosmosdan gəlib və yaxud ilahi qüvvələr yaradıblar və ona görə də ona riayət eləmək lazımdır. İkinci mərhələdə hesab edilirdi ki, əxlaq bir mədəni hadisədir, yəni insan mədəniyyətinin inkişafı nəticəsində yaranır və insanların arasındakı ictimai, yəni sosial münasibətləri bildirir. Və bu baş verən zaman hesab olunurdu ki, əxlaq insanın ikinci təbiətidir. Yəni, birinci təbiəti bizim bədənimizdir. Biz bunu görə bilirik, hiss edə bilirik ki, bizim fiziki olaraq bir bədənimiz var. İkinci bədənimiz isə, ikinci təbiətimiz isə bizim əxlaq haqqında təsəvvürlərimizdir. Yəni, onlar sayəsində bizim daxilimizdə bir ruh yaranır, belə deyək. Üçüncü mərhələdə hesab olunurdu ki, əxlaq şəxsiyyəti, yəni insan şəxsiyyətini digər insanlarla harmonik münasibətlər yaratmaq, birgə yaşamaq qabiliyyətinə birgə yaşamaq qabiliyyəti imkanı verir. Yəni, məhz əxlaq sayəsində biz başqa insanlarla birlikdə harmoniya şəraitində, sülh şəraitində yaşaya bilirik və digər insanlarla birgə yaşayışımızı gerçəkləşdirə bilirik. Və buna görə də burada artıq əxlaq
kamilliyi, insanın yetkinliyini, kamilliyini ifadə edən müəyyən normalar məzmusu kimi nəzərdən keçirilirdi. Daha sonra 4-cü mərhələdə hesab edilirdi ki, əxlaq insanın daxili borcunun, yəni başqa insanlar qarşısındakı öhdəliklərinin ali mərhələsidir. Və burada da söhbət nədən gedir? İnsan hansısa addımı atarkən cəmiyyətin hansı motivləri, belə deyək də, öz addımında hansı motivləri götürür? Yəni, misal üçün, biz yoldan o qoca insanı keçirərkən bizim məqsədimiz, motivimiz nədən ibarətdir burada? Həmin bu motivlər 4-cü mərhələdə, yəni artıq motiv problemi yaranır və 5-ci mərhələdə isə hesab edilirdi ki, əxlaq abstrakt, müzərrət, yəni gözə görünməz, insan fərdinin şəxsi dəyərlərindən daha uca, bütün cəmiyyət üçün əhəmiyyətli, qeyd-şərtsiz dərəcədə, yəni sual verilmədən icra olunan davranış qaydalarıdır. Və bu qaydalar insanlar arası universal, mümbəşəri əlaqələri təşkil edirlər və davranış cümləri kimi çıxış edirlər. Universal və unikal terminlər var, bunları da izah edeyim. Böyük ehtimal ki, eşitmişsiniz bu sözləri, yəni daim bu sözlər rastımıza çıxır müxtəlif yerlərdə. Universal ümumi deməkdir. Yəni, əgər biz əxlaqı universal adlandırırıqsa ki, qədim dövrdə insanlar belə hesab edirdi, yəni onlar inanırlar ki, dünyanın harasında olur olsun, eyni əxlaq dəyərləri var. Yəni, ümumi deməkdir universal. Hər yerdə eyni əxlaq dəyərləri var. Unikal isə təkrar olunmaz deməkdir. Unikal, misal üçün, Azərbaycanın əxlaq dəyərləri başqa heç yerdə yoxdur. Tutaq ki, bu unikal, Azərbaycanın əxlaq dəyərlərinin unikal olmasıdır. Və yaxud da insan unikaldır, hər insan unikaldır. Yəni, bizim hər birimiz fərqli insanlar, hər birimizin fərqli fikirləri var, fərqli görünüşə maliki, fərqli düşüncələrimiz var. Və bu, biz insanları, hər bir insanı ayrı-ayrılıqda unikal edir. Deyəsiz ki, bəs əkizlər eyni görüşə malikdir. Əkizlərin belə barmaq izləri fərqlidir və digər tərəfdən onların düşüncələri belə fərqli ola bilir. Yəni, buna görə hər bir insan unikaldır. Bu, sadaladığımız 5 xüsusiyyət qədim dövr orta əsrlər üçün xarakterikdir. Yəni, qədim dövrdə əxlaqi normanı pozduğuna görə kimsə cəzalandıra bilərdilər. Amma bir gün kimsə vicdansızdır deyə, kimsə şərəfsizdir deyə, kimsə əxlaqsızdır deyə onu cəzalandırmaq, yəni əgər həmin o davranış hüquq normasını pozmursa, misal üçün cinayət məcəlləsində yazan hansısa normanı pozmursa, bu artıq cinayətə səbəb olmur, cəzalandırılmır. Yəni kimsə söz söylədiyinə görə döyə bilər, əxlaq hərəkət etdiyinə görə döyə bilər, amma bu həmin şəxs döyəndə belə özü yəni artıq cinayət törətmiş olur. Və bu baxımdan yəni dövlət bunu tənzimləmir. Yəni, dövlət demir ki, kimsə əxlaqı sərəkət edəndə bunu döy. Və yaxud söhüşdürəndə onu döy, və yaxud şərəfsə edəndə onu döy. Yəni, artıq hüquqla əxlaq arasında bir fərq var, bir sərhəd var, hüdud var və bunlar bir-birinə fərqlənir. Amma qədim dövrdə əxlaqı sərəkətə görə cəmiyyət, icma həmin insanları cəzalandıra bilirdi. Və iki xüsusiyyət var ki, bunlar orta əsrlərdən sonra yaranıb, yeni dövr üçün xarakterikdir. Bunlardan birincisi, əxlaqi fəzilətlərin, normaların bütövlüyüdür. Yəni, bu deməkdir ki, əvvəl qədim dövrdə yalnız icmanın maraqları nəzərə alınırdı. Yeni dövrdə isə həm insan fərdinin, həm də bütün cəmiyyətin maraqları əxlaqi dəyərlərdə əksini tapmalıdır. Yəni, belə deyim də, əgər əxlaqi dəyərlər insanın inkişafının qarşısını alırsa, yəni ona öyrənməyi, oxumağı, sual verməyi qadağan edirsə, təbii ki, burada artıq fərdin və cəmiyyətin maraqları kəsişə bilir. Və buna görə də əxlaqi dəyərlər qısa müddətdən sonra əhəmiyyətini itirir. Və bu yeni dövr üçün xas olan bir xüsusiyyətdir. Qədim dövrdə bu cür məsələ yox idi. 7-ci xüsusiyyət isə bundan ibarət ki, indiki dövrdə əxlaq necə inkişaf edir? Əxlaq mənfi, pozğun mahiyyətli davranış normalarını inkar edərək dəyişir. Yəni yeni belə deyək də mənfi xarakterli davranış normaları yaranır və əxlaq o normaları inkar edir, onları analiz edir və bunun nəticəsində özü dəyişdir, özündə dəyişiklik baş verir. 19-cu əsrin ümumiyyətlə ikinci yarısına qədər əxlaq və yaxud etika elmi yox idi. Yəni ona qədər sadəcə nəzəri olaraq hansısa fikirlər səslənilirdi və bu nəzəri fikirlər bir elmi təşkil etmirdi. Bununla belə artıq həmin dövrdə ümumi şəkildə görünürdü ki, əxlaq həm insanlar arasındakı ictimai əlaqələri bildirir və eyni zamanda da müxtəlif insanların, fərdlərin özlərini təsdiq eləmə yolu kimi, metodu kimi çıxış edir. Və buna görə də hesab olunurdu ki, 19-cu əsrdə əxlaq qanunla birlikdə insan iradəsinin zirvəsidir və insandan tələb olunur ki, ona qeyd-şərtsiz şəkildə tabi olsun və eyni zamanda əxlaqi müddaları qəbul eləsin.
qeyd etmək lazımdır ki, davranış qaydaları qədim dövrdə rüşeym halında idi. Qədim cəmiyyətdə rüşeym halında idi. Formalaşmamış halda idi və mənəvi dəyərlər qədim cəmiyyətdə mövcud olsa da, həmin o dəyərlər bizim bugün tanıdığımız əxlaqi dəyərlərlə eyni təşkil eləmirdi. Və həmin o icmaların inkişafı nəticəsində bir sıra qadağalar yaranmağa başlayır. Misal üçün, qədim dövrdə insanların qida rasyonu, yediyi şeylər indiki qədər çox deyildi. Yəni biz bugünləri 100 minlərlə, 10 minlərlə müxtəlif qida növü dünya mətbəxində var. Və biz özümüz də Azərbaycan mətbəxində, yəni gündəlik evdə yediyimiz qidaları da saysaq, əgər ailə ilə birlikdə yaşayırıqsa və yaxud da ki, qida hazırlamağı xoşlayırıqsa, ən azı 100-ə yaxın onlarla, yəni ən azından müxtəlif qida növünün adını fərqləndirə bilərik. Amma qədim dövrdə belə deyildi. İnsanlar ya ağaclardan yığdıqlarını yeyirdilər, ya ət qızardıb yeyirdilər və s. Yəni, xüsusi şəkildə geniş qida rasyonu yox idi. Və buna görə də aclıq dövrlərində, soyuq dövrlərində, qış dövrlərində aclıq olanda qəbilə daxilində bəzən insanlar bir-birlərini yeyirdilər ölməmək üçün, zəif üzvlər seçib yeyirdilər. Və müəyyən bir mərhələdən sonra cəmiyyət daxilində adam yeməyi qadağan edirlər, yəni hannibalizmi qadağan edirlər. Və yaxud da ki, uzun əsrlər ərzində müşahidə elədi ki, qəbilə başçıları, ağsaqqallar incest münasibətdən, yəni bazı və qardaşın, qohum insanların münasibətlərindən yaranan, dünyaya gələn uşaqlar xəstə doğulurlar. Bu, yəni, bioloji səbəblərlə bağlıdır. Biz bugün bunu bilirik. Amma qədim dövrdə insanlar bunu sadəcə müşahidə edirlər və görürlər ki, qohumlar evlənəndə həmişə 4 haldan üstündə xəstə uşaq doğulur. Və buna görə də incest də qadağan olundu. Əslində, bugünləri dünyanın bir çox ölkələrində xala qızı, dayı qızı, qohumluğu qadağan olur. Daha doğrusu, evlənməsi qadağan olur. Niyə? Çünki yaxın qohumların yağından doğulan uşaqlar bir çox hallarda, yəni 80%-dən çox hallarda xəstə doğulur. Xəstəlik ola bilsin ki, dərhal fiziki olaraq özünü göstərmir, amma daxil orqanlarda bir çox xəstəliklər ola bilir. Və buna görə də... Bəzən ölürlər. Necə? Bəzən olur, ölürlər, çünki mənə sinif yolaşım vardı, o da elə ölmüşdü. Əlbəttə, belə də olur. Yəni, bu çox nöqsanlı bir məqamdır. Ona görə dünyanın Avropada bu deqademoloji bütün ölkələrdə qadağandır. Və buna görə də yəni, bu cür qaydalar tədricən yaranır. Yəni, insan nəsli müşahidə edir ki, misal üçün, bu düzgün deyil və ona görə də onu qadağan edir. Yəni, əxlaqi dəyərlər bu cür tarixi prosesdən keçərək formalaşırlar. Və qeyd eləmək lazımdır ki, əxlaqi normaların, davranış normalarının əmələ gəlməsi kollektiv fəaliyyətin nəticəsində ortaya çıxır. Yəni, insan kollektivi və yaxud ailə və yaxud da haradasa yaşayan bir qəbilə, bir icma birlikdə yaşamaq üçün müəyyən qaydalar yaratmalı. Misal üçün, ailənin daxilində belə müəyyən qaydalar toplusu var. Yəni, ata ilə övladlar arasında, ana ilə övladlar arasında və yaxud övladların özləri arasında, əgər 3-2 uşaq varsa, onların özlərinin arasında belə müəyyən qaydalar var ki, yəni bir-birlərindən bunu gözləyirlər, tələb edirlər və bunların hamısı əlbəttə ki, davranış qaydalarıdır və bu davranış qaydalarının əmələ gəlməsi üçün kollektiv fəaliyyətə ehtiyac var. Ki, buna görə də deyə bilərik ki, kollektiv fəaliyyət nəticəsində, yəni ictimai fəaliyyət nəticəsində əxlaqi dəyərlər yaranıb. Və dinin roluna toxunsaq, qeyd etmək lazım ki, din də qədim bir tarixə malikdir. Yəni, misal üçün, İslam dini 14 əsrlik tarixi var, Xristiyan dini 20 əsrlik tarixi var, Yahud dini 27 əsrlik tarixi var. Bəzi dinlər var ki, bunlardan da qədimdir. Ümumiyyətlə, 4500-dən çox din var dünyada. Hər bir din müəyyən əxlaqi dəyərlər də formalaşdırır. Məsələ bundan ibarət ki, qədim dövrdə din yarananda, dinlər yarananda bəzən əxlaq normaları dində öz əksini tapırdı. Bəzən isə dinin yaratdığı dəyərlər, dinin yaratdığı davranış normaları cəmiyyətin normasına çevrilirdi. Və qeyd eləmək lazımdır ki, yəni bu mənada qeyd eləmək lazımdır ki, bir çox dinlərin əxlaqi dəyərləri bir-birindən müəyyən qədər fərqlənir. Və dinlər də insana müəyyən qadağalar qoyur, eyni zamanda əxlaq da qadağalar qoyur, amma bəzi məqamda bu qadağalar bir-birindən fərqlənə bilirlər. Və ümumiyyətlə, insanlar arasında yaranan əlaqələr, insanların yaşadıqları cəmiyyətdə qidanın necə hazırlanmasından çox bağlıdır. Yəni, qədim dövrdə, misal üçün, əgər xatırlayırsa tarix dərslərinə, indi biz patriarxat dövründə yaşayırıq. Yəni, cəmiyyətdə kişilərin rolu daha üstündür. Dünyanın bir çox ölkələrində belədir. Amma qədim dövrdə, iqtaizma quruluşunda matriarxat, yəni qadının xaqanlığı, qadının üstünlüyü var idi. Bu nə ilə bağlıdır?
Məsələ bundan ibarət ki, qədim dövrdə əmək alətləri yox idi. Geniş, belə deyək də, fiziki əmək tələb edən xüsusi işlər yox idi və buna görə də qida necə əldə olunurdu? Qadınlar gedirdilər, meyvə yığırdılar, gilə meyvə yığırdılar və gətirirdilər o qidalar vasitəsilə qəbilənin icmanın üzvlərini qidalandırırdılar. Və buna görə də, yəni məişət dilindən desək, ailəyə çörək gətirən qadın idi deyə, qadının sözü daha üstünlük təşkil edirdi və əxlaqi dəyərlərin formalaşmasında da qadınların rolu daha önəmli idi. Və bir çox Alman tədqiqatçıları var ki, Bahofen, Briefold, Kosfen, yəni onlar bu məsələləri, ana hüququ, analar, matriarkat kimi məsələlər yazıblar. Bu məsələləri tədqiq ediblər ki, necə olub ki, misal üçün, matriarkat yaranıb, necə oldu sonra, niyə matriarkat dağıldı, patriarkat quru, ata xaqanlığı quruldu, bu da fiziki əməyin cəmiyyətdə artmasıyla bağlıdır. Yəni artıq əmək alətləri yaranandan sonra güclü, güc lazım idi, oxçuluq eləmək üçün güc lazım idi, əkinçiliklə məşğul olmaq üçün güc lazım idi və buna görə də artıq belə deyək, cəmiyyətdə kişilər daha ön plana çıxmağa başladılar. Və qədim dövrün əxlaqi dəyərlərindən ən alisi kollektivçilik idi. Yəni kollektiv şəkildə insanlar birgə şəkildə yaşayırdılar deyə və çalışırdılar ki, qəbul olunan qərarlar, davranış normaları hamının marağına uyğun olsun. Və maraqlı bir məqama toxunmaq ki, qədim dövrdə insanların dilində mən sözündən əvvəl biz söz yaranmışdı. Biz, bizimki sözləri, yəni çox əvvəl yaranmışdı mən sözündən əvvəl və bu da insanların kollektiv dəyərlərinin aliliyini göstərən bir faktor. Daha bir maraqlı məqam isə bundan ibarət ki, biz qeyd edirik ki, əxlaqın başlıca kateqoriyaları kimi, yəni əxlaqı necə bölmək, əxlaqı necə təsəvvür eləmək istəyirsə beynimizdə, bunun üçün kateqoriyalara ehtiyac var. Necə ki, biz evimizi canlandıranda beynimizdə ümumi anlayışlar yaranır, misal üçün mebellər, texnoloji əşyalar və s. Yəni necə ki, beynimizdə evimizi bölürük canlandıranda və yaxud yer planetini necə bölürük canlı və cansa və yaxud da heyvan və bitki və insana, yəni eyni zamanda əxlaqı da kateqoriyalara bölürük və bunlardan ən ümumisi xeyir və şərdir. Yəni biz əməllər rahatlıqla öz istəyimizə uyğun olaraq xeyir və şər kimi bölə bilirik. Və qədim dövrdə hesab edirdilər ki, əgər hansısa davranış, hansısa addım, bütün icmanın, bütün qəbilənin xeyir nədirsə, bütün qəbilənin maraqlarına xidmət edirsə və qəbilənin inkişaf etdirən bir addımsa, onda bu xeyirdir. Yox, əgər hansısa davranış norması, hansısa şəxsin addımı bütün qəbiləyə zərər vurursa, az qoyursa qəbiləni və yaxud da ki, qəbilənin məhvinə gətirib çıxarsa, bu pis, bəd, şər əməl kimi qiymətləndirilirdi. Daha bir kateqoriya isə vicdan kateqoriyasıdır. Vicdan deyəndə nə nəzərdə tutulur? Törədilən hərəkətə görə utanmaq hissi. Vicdan budur. Yəni, vicdanın ən asan tərif budur. Vicdan törədilən hərəkətə görə utanmaq hissidir. Və əlbəttə ki, iptal insanlarda bu yox idi. Bunu da yaranması üçün kollektiv şüura ehtiyacı var. Yəni, tutaq ki, qəbilənin ağsaqqallar şurası və yaxud böyük əksəriyyəti hansısa pis adım atan insanı qınayır və qınlanmasının nəticəsində insanda utanc hiss əmələ gəlir ki, mən həqiqətən də səhv bir hərəkət yox. Vicdanı sızlamaq sözü ki var, ifadəsi ki var, yəni o baş verir. Və insanın hansısa törətdiyi hərəkətə görə bu cür narahatlıq keçirilməsi, utanmaq hissi, bu yəni İnsanın anadan gələndə insanda olunur. Bu insana zamanla qazandırılır. Ailədə qazandırılır, sonra baxçada, məktəbdə, kollecdə, universitetdə və s. Yəni bu anlayışla biz hər yerdə, cəmiyyətin hər yerində, yəni məişətə, küçəyə də çıxırıq, qonşular, yəni vicdanı və s. Yəni bu kimi məsələlər var ki, bunlar tarixən formalaşır və bugün xeyir, şər və vicdan bizim həyatımızda çox önəmli yer tutan anlayışlardır. Və hansısa əxlaq normasının yaranması ümumiyyətlə dediyimiz kimi, bir yaşayış qaydaları əsasında baş tutur. Bir yaşayış qaydaları da nəsildən nəslə keçirir. Yəni, gündəlik davranışlar nəsildən nəslə keçirir. Dədə-baba qaydalarına çevrilir, belə desək. Və yazı yaranana qədər, yəni ümumiyyətlə insanlıq yazını ixtira edənə qədər dəyərlər çox tezdir. Amma bu dəyərlərin yazıya alınmasından sonra, nəsildən nəsillə ötürülməsi imkanı yaranandan sonra artıq vəziyyət dəyişir. Nəsihətlər, əxlaqi dəyərlər müxtəlif kitablarda, toplularda, yazılarda qeyd olunur və digər nəsillərə ötürülürdü. Və dövrdən dövrə keçdikcə əxlaqi qaydalar da dəyişir, əxlaqi qaydalar da mühitə uyğunlaşır və hər elmdə olduğu kimi etika elmi də əxlaqın inkişafını həm müxtəlif ərazilər üzrə, misal üçün Amerikada əxlaqın inkişafı, Avropada əxlaqın inkişafı və yaxud ayrı-ayrı ölkələr üzrə və eyni zamanda dövrlər üzrə öyrənir. Və qeyd eləmək lazım ki, əgər biz etikanın tarixinə nəzər salsaq, görərik ki, etikanın tarixində
ayrılan, fərqləndirilən mərhələlər ümumiyyətlə tarixin mərhələlərindən eynilik təşkil edir. Misal üçün, qədim dövrünün etikası, orta əsrlərin etikası, intibat dövrünün etikası, yeni dövr etikası, müasir dövr etikası. Yəni, tamamilə tarixdəki mərhələlərlə üstə düşür. Və xeyir bəşər haqqında, xeyir bəşərin qarşılaşdırılması üzərində qurulan etik dəyərlərin bir sıra amillərlə bağlı olduğunu demək lazımdır. Yəni, necə olur ki, xeyir bəşər yaranır? Bu suala cavab verməyə çalışsaq, biz üç əsas məsələ ilə rastlaşa biləcəyik. Bunlardan birincisi, hər hansı bir tayfanın, qəbilənin, xalqın yaşadığı təbii mühitlə bağlıdır. Yəni, insanlar hansı iqlimdə yaşayırlarsa, orada dağlar, çaylar, dənizlər, səhralar hansı əhəmiyyətə, hansı cür qurulubsa, bu insanın əxlaqına təsir göstərir. Necə? Gəlin, məişət həyatımızdan bir nümunəni gətirək. Misal üçün, Azərbaycan dilində belə bir ifadə var ki, əgər kimsə suya düşmüşsə, bu nə ilə bağlıdır? Heç bir Avropa ölkəsində, xüsusən Şimali Avropada, yəni okeanın kənarında yerləşən Skandinav ölkələrində belə ifadə yoxdur. Olur da bilməz. Niyə? Çünki bu ifadənin yaranması üçün lazımdır ki, su qıtlığı olsun. Əgər haradasa su qıt şəkildə deyilsə, ki, bilirik ki, İslam dini Ərəb ölkələrində yaranıb, Ərəbistanda yaranıb. Ərəbistan hansı iqlim malikdir? Səhra iqliminə. Yəni səhra orada ərazinin böyük əksəriyyətini təşkil edir. Səhrada da nədir? Su çatışmır. Su çatışmadığına görə təbii ki, orada suyu bölüşməmək bir şər əməlidir. Mənfə məkəm. Amma heç bir Skandinav ölkəsində, heç bir Avropa ölkəsində. Bəli, bəli, eşidirəm, buyurun. Səsiniz yaxşı gəlmir, qırıq-qırıq gəlir. Əxlaqi dəyərlərin yaranması, əxlaqi dəyərlərin yarandığı ərazi ilə böyük ölçüdə əlaqəlidir. Yəni, əgər hansısa ərazi, dediyimiz kimi, Azərbaycan dilində belə bir ifadə var, bu ifadə nədən ibarətdir? Suyu bölüşmürsənsə, səni yez adlandırırlar. Bildiyimiz kimi, bu İslamla bağlı olan, indi eşidə bilirsiniz, aydın eşidilir səsim. Bəli, eşidirik. Yəni, Azərbaycanda əgər bu bu onunla bağlıdır ki, demək, bu İslam dinlə bağlıdır. İslam dinində Ərəbistanda yaranıb. Ərəbistan isə səhra iqlimidir. Yəni, orada səhralar böyük əksəriyyəti təşkil edir ərazinin. Səhrada isə su, əlbəttə ki, çətin tapılan bir şeydir. Və buna görə də Ərəbistanda hesab edirdilər ki, sən suyu kimlənsə bölüşmürsən, şər əmələ yol verirsən. Amma Avropa ölkələrində, Qərbi Avropada, Şərqi Avropada su problemi olmadığına görə, yəni orada su ilə bağlı belə bir ifadə yoxdur. Orada da, yəni həmin regionda azlıq təşkil edən hansısa məsələlərlə bağlı bu cür deyimlər ola bilər. Yəni gördüyümüz kimi insanın yaşadığı ərazi onun müəyyən əxlaqi təsəvvürlərinin formalaşmasına təsir göstərir. Xeyir və şər haqqında təsəvvürlərin yaranmasına təsir göstərən ikinci bir məsələ həmin cəmiyyətin, xalqın, tayfanın, qəbilənin inandığı dindir. Yəni, din bir çox ölçüdə insanların yaşadığı bölgədə əxlaqa təsir göstərir. Misal üçün, Azərbaycanda əhalinin böyük əksəriyyəti İslam dinini qəbul etdiyi üçün 7-ci əsrdən etibarən Azərbaycanda İslam dininin dəyərləri əxlaqi dəyərlərə təsir göstərir və bu gün də bu baş verməkdədir. Baxmayaraq ki, Azərbaycan İslam ölkədir, yəni dövlət olaraq biz konstitusiyada yazdıq ki, dünyəvi ölkədir. Lakin əhalinin böyük əksəriyyəti İslam dinini qəbul etdiyinə görə, yəni bu baxımdan İslam hələ də təsir göstərir cəmiyyətdə. Və yaxud da Rusiyada Xristiyan dini təsir göstərir, Türkiyədə İslam dini təsir göstərir. Misal üçün, Yaponiyanın öz dini var, Sintoizm. Orada Sintoizm dini təsir göstərir. Hindistanda ümumiyyətlə 3000-ə yaxın müxtəlif dini nümayəndələri yaşayır. Hindistanda, yəni həddən artıq çox insanlar dinə eyni anda inana bilirlər. Üçüncü məsələ isə xeyir və şər haqqında təsəvvürlərin cəmiyyətin, yəni cəmiyyətin maraqlarına fərdin, yəni bizim maraqlarımız arasında mənafilərin toqquşması baxımından formalaşmasıdır. Yəni, hansısa insan əgər, belə deyək, özünü inkişaf elətdirmək istəyirsə və yaxud da ki, özün azadlığını təmin eləmək istəyirsə və həmin o azadlıq kollektivin, xalqın, tayfanın azadlığına mane olursa, əlbəttə ki, onun azadlığının qarşısını alırlar. Və yaxud da bu günləri, misal üçün, hansısa birimiz, tutaq ki, Avropada, Rusiyada, Türkiyədə, Gürcüstanda və s. bir ölkədə təhsil almaq istəyirik. Amma ailənin, tutaq ki, ya maddi büdcəsi buna çatmır, imkan vermir və yaxud da ki, ailə öz
oğlunu, kızını özündən çox kənara buraxmaq istəmir. Yəni belə olanda artıq fərdlə kollektivin, yəni ailənin maraqları bir-birindən toqquşur. Və bu zamanda əlbəttə ki, yəni kollektiv daha çox olan tərəf çalışır ki, məsələni öz xeyrinə həll etsin. Yəni əxlaqın da formalaşmasında bu özünü çox aydın şəkildə göstərirdi. Bəs əxlaqi təfəkkürün formalaşmasının əsas istiqamətləri hansılar olub? Bu məqamda biz qeyd etməliyik ki, bəli, bu danışdıqlarımız hamısı birinci mühazirədə. Bu, yəni birinci mühazirə əxlaqın predmeti haqqındadır. Yəni əxlaq necə formalaşır və etika nəyə öyrənir? Sadəcə bu suallara cavab verir. Sadəcə mən geniş danışıram ki, necə? Böyük mühazirədir, müəllim. Yox, elə böyük deyil. Yəni hardasa 7-8 səhifə olmalısa belə mənəsə. 7-8 səhifə çox deyil ki. Yəni çox ola bilər. Nəyə başa düşməsə sol fəs proqram çox da az deyə hələ məndə. Əvəllim nə qutaracaq dərs? 1 saat davam edir. 4-5 vərəq olsa olar məndə. Məlim, 7-8 səhifə dediniz. Bəli, bəli. 7 deyəsən. Ay Allah. Onda toxuna yəni ümumi şeylərdir də, yəni asan şeylərdir. Nəyi də başa düşməsə soruşarsınız məncə. Mənim müəllimsizsiz ki, bizə 7-8 səhifə dərs verir. Başa düşə bilmirəm. Ürəyim aldı. Deyirəm ki, qısalta bilərik. Onu biz özümüz. Özünüz nə qısaltmışsınız? Sadəcə olaraq mənim ola ki, sizdə hələ bilinmir imtihan necə olacaq, ümumiyyətlə olacaq, olmayacaq. Bu belə bilinmir də, yəni. Tutaq ki, mən yəni ona görə bu qədər yəni geniş eləmişəm ki, 8 səhifə ona görə eləmişəm ki, adətən tələbələr deyir ki, biz nə yazaq? Yəni imtihan materialı yoxdur əlimizdə. Yəni tutaq ki, 2 dənə sualsa deyir, yəni mən nə yazım? Mühazirədə onun cavabı yoxdur. Ona görə mən geniş eləmişəm ki, sizin üçün əgər yazılı olsa imtihan asan olsun, yəni problem yaratmasın ki, çox şey oxuyanda insanın yanında bir var az şey oxuyasan daha az şey qalar, bir var çox şey oxuyasan, yəni o çox şeyin bir hissəsi qalsa belə az olandan daha çox olur. Yəni ona görə Məlim. İnanın ki, biz qrupdan deyilik. Məlim. Olaq ki, məsələn, seminarda sizə dərs danışarkən özünüzdən əlavələr edək və yaxud da biraz daha yerdən danışaq. Biraz çox təsir göstərək. Əlbəttə olar. Sən qutar sonra əlavələ də. Məlim dedik ki, məsələn, kim ki danışarsan, yaxşılır. Bəli, bəli, buyurun. Buyurun, günün. Etika əsasən yaxşılıq üzərinə qurulur. Deyil ki, yəni etikadan kənar götürülür. Əsasən bunu deyirdi siz orada. Bəli, yəni əxlaqlı və əxlaqsız davranış nədir? Xeyir və şər nədir? Yaxşılıq, pislik nədir? Vicdanlı və vicdansız davranış nədir? Yəni bunların hamısını etika ilmi öyrənir. Bunlara cavab verməyə çalışır. Yəni mənim də danışdığım. Necə? Yaxşılığa. Bir də seminarımız nə vaxt var? Seminar gələn həftə bu günü, bu saatda. Bizə bir həftə 5-ci gün göstərilmiş. Cədvəldə 5-ci gün göstərilib sizin dərsiniz. Cəd. 203-cü qrupda düz deyil. Yox, bizim dərsimiz 30 saatdır. Biz həftədə zəngəzə qədər. Yox, ümumiyyətlə sizin dərsiniz birinci günə yox, beşinci günə yazılıb cədvəldə bizə. Əvvəlcə elə idi, ümumiyyətlə müəllim yox idi, deyələ salmışdılar. Sonra da, yəni, vaxtı uzunlaşdırıldı da, belə deyim. Yəni, beşinci gün mənim. Birinci gün olacaq da mənim. Necə? Hər həftənin birinci günü. Hər həftənin birinci günü bu saatda. Başqa gün dərsi 8 seminar, 8 mühazirə. Bəli, cəmi 16 saat, 30 saat dərs keçəcək. Yaxşı, əgər başqa sualınız yoxsa yavaş-yavaş dərsi mən sonlarını da izah edeyim bir qədər ki, sizin üçün anlaşılsın olsun. Yaxşı, ümumiyyətlə, biz qeyd elədik ki, bütün əxlaqi dəyərlər tarixi xarakteri daşıyır. Yəni, hər dövrün özünün, hər tarixi dövrün özünün dəyərləri olur. Bəs tarix deyəndə biz ümumiyyətlə nəyi nəzərdə tuturuq? Yəni, hansısa dövrdə, tutaq ki, 7-ci əsrdə Ərəbistanda, Ərəb yarımadasında İslam dininin yarandığı dövrdə hansı əxlaqi dəyərlər olub, bunu öyrənmək istəyirik. Bunun üçün biz nəyə nəzər salmalıyıq?
istənilən dövrü, istənilən mədəniyyəti öyrənmək üçün üç məqama diqqət eləmək lazımdır. Bunlardan birincisi maddi mədəniyyətdir. Maddi mədəniyyət deyəndə nə nəzərdə tutulur? İnsanların həyat tərzi, həyat üslubu, məişət mədəniyyəti, təsərrüfatçılıq formaları, insanların təsərrüfat həyatı, təsərrüfat həyatına istifadə olunan alətlər və s. Yəni maddi, görünə bilən, tutula bilən mədəniyyət nümunələri. İkinci məsələ mənəvi mədəniyyətdir. Bura nə aiddir? Düşüncə tərzi, təfəkkür tipləri, insanların özlərini necə dərk etdikləri, insanların dili, dini, təhsili, elm səviyyəsi, incəsənət, hansı incəsənət sahələrlə məşğul olarsa bu. Və nəhayət, üçüncü məsələ isə idarəsi strukturlardır. Yəni, biz tutaq ki, 100 ildən sonra kimsə bizim indi hansı əxlaqi dəyərlərə riayət etməyimizi bilmək üçün həmin o maddi mədəniyyət nümunələrinə, mənəvi mədəniyyət nümunələrinə yanaşı diqqət edəcək idarəsilik strukturuna. Yəni, biz hansı siyasi quruluşda yaşayırıq, bizim cəmiyyətimizdə hansı hüquqi normalar var, biz dünya haqqında hansı düşüncələrə malikik, birlikdə yaşaya bilirikmi, bu kimi məsələlərə diqqət edəcəklər. Və ümumiyyətlə qeyd eləmək lazımdır ki, bəzən mənəviyyat və əxlaq sözlərini eyniləşdirirlər, amma bunlar fərqli şeylər təbii olaraq, fərqli məfhumlardır. Bəzi filosoflar hesab edirlər ki, etika mənəviyyatdan genişdir, bəzi filosoflar hesab edirlər ki, əxlaq bizim beynimizdə olandır, mənəviyyat isə bizim davranışlarımızdır və s. Yəni, müxtəlif filosofların müxtəlif fikirləri var. Və son olaraq etikanın bölmələri haqqında danışsaq, yəni etika elmi hansı hissələrdən ibarətdir? Dedik ki, etikanın özü fəlsəfənin bir bölməsidir. Və etikanın özündə bölmələri var. Misal üçün, aksiologiya. Aksiologiya dəyərlər haqqında təlimdir. Yəni, öyrənir ki, cəmiyyətdə dəyərlər necə yaranır, necə formalaşır və s. Dini etika. Bu etikanın başqa bir bölməsidir və dinin insanların əxlaqına necə təsir göstərdiyini, ümumiyyətlə, dini əxlaqın necə formalaşmasını və s. öyrənən bir etika bölməsidir. Peşə etikası var. Bu öyrənir ki, misal üçün, hüquqşünaslar, həkimlər, vəkillər və s. peşə etikasından olan insanlar, ekologlar hansı əxlaqi normalara riayət eləməlidirlər. Misal üçün, hansısa bir alim fizik atom bombasının yaradılması yaradır və onunla dünyanı məhv edirlər. Yəni, bu artıq etik bir şeydir, yoxsa yox. Yəni, bu kimi məsələlərə cavab tapılır. Normativ və yaxud da hansısa bir vəkilə cinayətkar etiraf edir ki, mən cinayəti törətmişəm. Vəkil də onu qorumaq əvəzinə gedir, bunu hakimə deyir. Bu, artıq peşə etikasının pozulmasıdır. Var normativ etika. Yəni, hər bir, belə deyək, cəmiyyətin özünün əxlaq normaları var. Həmin o əxlaq normalarını öyrənən etika bölməsi normativ etikadlanır. Var deontologiya. Deontologiyada nəyi öyrənir? İnsanın əxlaqi baxışlarının cəmiyyətin baxışlarından üstün olub olmadığı. Yəni, önəmli olan bizim insanların baxışları da ayrı-ayrılıqda, yoxsa cəmiyyətin baxışlarıdır. Yəni, bu kimi müxtəlif bölmələri var etika elminin və bunların hər biri mühazirədə geniş şəkildə, mən danışırım, daha geniş şəkildə əks olunub, oxuyub tanış ola bilərsiniz. Əgər indi nəsə suallarınız varsa danışılanlarla bağlı soruşun. Yox, əgər yoxdursa, bir də davamiyyəti yoxlayaq və sağollaşaq. Və əgər oxuyan da suallar yaransa da, onları yəni soruşa bilərsiniz. Yaxşı, Natiq. Burada. Yasin. Burada. Güllər. Burada. Nigar. Burada. Sona. Burada. Əsmər. Burada. Aydan Əskərova. Şəbnəm. Burada. Hüseynov Əmir. Burada. Kifayət Hüseynova. Burada. İsmailova Kifayət. Kifayət, siz niyə qoşulmamışsınız bayaq? Əli, mən bayaqdan buradayım. Dərs başlayanı. İki dəfə sizdən soruşum da heç birində cavab verməz. İnternet zəifdə onun üçün. Elə olanda qrupa yazan ki, mən qayıb yazmayayım da. Yəni, bu dəfə iştirak edir yazan, amma gələn dəfə problem olsa qrupa yazan ki, eşdirəm, amma cavab yaza bilmirəm, deyə bilmirəm. İsmail olsun, qrupa yazmam. Kərim Uva Nərminə. Burada. Yunus. Gəni, Sənan Məmmədov, yoxdur, idam səsədən.
Numara ne olur zaman? Burada. Aynen, ben adım seçmediniz. Kimdi o? Mirzazade Fidan. Ben. Seçtim Fidan, siz cevap vermediniz. Buradayım. Külhane Novruzova. Burada. Aydan Redzade. Burada. Serdar Orfidan. Burada. Serhanlı Serhan. Burada. Dilber Yakut. Burada. Burada. Ya başka hiçbir sorunuz yoksa dersi geçelim. Halim, Aym Halim. Bəli, bəli, işlerim. Dərsdən əlavə sualdır, bir dənə sual vermək istəyirəm. Siz haralısınız? Özünüz dərsdən. Necə məlim? Hamıdan soruşuyor, məlim o. Bu dərsi mən yeri gəlmişkən, yəni qeyd edəyim ki, yaz bütün dərsləri qeydə alıram. İndi bunu yəni universitetin saytına yerləşdirəcəklər. Ona görə çalışın, biraz suallar verim, yəni istərsən bağlı suallar verim. Oldu, aydındır məlim. Buyurun. Yaxşı, başqa sual yoxsa? Necə? Xeyr. Çıxaq deyirəm. Yoxdur. Çox sağ olun, minnətdarım. Sağ olun. Sağ olun.